Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bu gün sizə Masazır qəsəbəsində şəxsi istifadə üçün tikilib təmir olunan 12nin 12yə 2 ailənin tam rahat şəkildə yaşaya biləcəyi 4 sot torpaq sahəsində kupçalı bir həyət evini təqdim edirəm. Ev ümumilikdə 7 otaqdan ibarətdir. 2 zalı, 2 mətbəxi var. Yəni hər mərtəbədə tam rahat şəkildə bir ailə yaş yaşaya bilər. Həyət yanı sahəsi baxın belədir. Bura Həyətin, yəni həyət evinin bağ üçün nəzərdə tutulmuş bir torpaq sahəsidir. Şəxsi tikili ev olduğu üçün evin tikilişi və təmiri zamanı ən yaxşı materiallardan istifadə olunub. Yerləşdiyi ünvanla Masızı qəsəbəsində çox gözəl yerdə yerləşir, həqiqətən də. Hündür yerdədir, havası təmiz ərazidir. Duz gölünə, məktəbə, Qurtuluş 93-ə, parka, marshrut xəttinə yaxın məsafədə yerləşir. Həyət tam et daşdır. Baxın. Həyətə tam rahat şəkildə 2-3 maşın yerləşə bilər. Kolonlarla tikilmiş bir evdir. Evin birinci mərtəbəsinin döşəməsi istep oldudu. Deməli, həm giriş burdan, dəyərli izləyicilər, həm də baxın, burdan girişi var. Evin çöl görünüşünü bir daha sizlərə təqdim edim. Belə bir görüntüsü var. Həyətində güllər, ağaclar, əkilib, şəxsi tikili bir evdir. Təmiri də çox yaxşı bir ev, e, təmirlidir. Yaşayışı üçün evdə hər bir şərait düzəldilib. 8 ilin evidir. Bura evin birinci mərtəbədə yerləşən, baxın belə bir mətbəx, zal, studiya şəklində nəcərlə tutulmuş bir otağıdır. Mətbəx mebeli də bahalı mətbəx mebelidir hökmə mərmərdən istifadə olunub, evin birinci mərtəbəsinin döşəməsi ümumilikdə istip oldu. İndi ikinci mərtəbənin tam aydın şəkildə sizə çəkəndə aydın olacaq hər bir incəlik, qazlı suyu, işığı, kanalizasiyası var, yaşanışlı evdir. Burası evin birinci mərtəbəyə yerləşən belə bir otağıdır. Yataq otağı kimi istifadə edilir. Birinci mərtəbəyə yerləşən böyük bir hamam otağı foyet qədə genişdir. Hardasa 6.7 kvadrat ölçüsündə hamam otağı var. Burada qaldı. Eee evə daxil olmaq üçün ikinci qapısı, pilləkənləri fıstıqdandır, yəni çox möhkəm yığılıb. Kombi aparatı baxın, burdadır. Burada istipoldu döşəməsi, ikinci mərtəbə qalxan pilləkənləri bir daha qeyd edim, fıstıqdandır və burada da belə bir otağı var. qalan taxta pişib qadır. Deməli, birinci mərtəbədə evin yerləşir, zal, mətbəx, su duy şəklində, 2 yataq otağı və 1 sanuzeri. İkinci mərtəbədə hani 2 otaq tam yararlıdır. Burda evin balkonudur. İkinci mərtəbənin ümumi görünüşü baxın belədir. Bir daha qeyd edim, ev kolonlarla inşa olunub. 4 sot torpaq sahəsindədir. Burda yerləşir həyət evinə ikinci mərtəbədəki sanuz və sanitar qovşağı. Deməli, ikinci mərtəbədə yerləşən birinci otağı Pəncərələri işıqlıdır, dörd barmaqda onlar da mühafizə olunub, istiliyi kombi vasitəsilədir. Burda yerləşir. Bir mətbəx, geniş mətbəx, mətbəx mebeli var. Gördüyünüz kimi tam rahat şəkildə iki ailə yaşaya bilər. Burda evin qonaq otağıdır. də 2 yataq otağı. Deməli, ikinci mərtəbədə yerləşir evin 3 geniş yataq otağı, 1 qonaq otağı, 1 mətbəx, sanuzel və sanitar qovşağı. Qiyməti naq şəkildədir, kredit yolu ilə satılmır. İlkin qiyməti, yəni 165 min manatdır. Real alıcıya qiymətdə münasib bir endirim olacaq. İzlədiyiniz üçün təşəkkürlər. Əlavə məlumat üçün qeyd olunan telefon nömrəsi vasitəsilə zəng edib maraqlana bilərsiniz.